Xoş gördük hər kəsi, dəyərli izləyicilər. Bu günləri mən sizlərə kontaktla olan avtomobildə, tramvayda bez kontakt tramvayı necə quraşdırmağı göstərəcəm. Bunun üçün bizə bez kontakt tramvayın babini lazımdır. Bez kontaktını tramvayı lazımdır. Kontakt tramvayı lazımdır. Gördüyünüz kimi burada arxasında raziyum var. Hansı ki kommutatorla işləyir bu. Belə bir provada lazımdır. Hansı ki komplektə gedir. Bunun bir ucu taxılır tramvaya, bir ucu taxılır kommutatora. Tramvay mütləq alarkən diqqət eləyin. Uzun gödək olur. 03 motor üçün başqa olur. 07, yəni bunların hamısında fərq olur. Bu uzunluğu gödəkliyinə dəqiq fikir verin və yanınızdan çıxmasın. Burada kağız proklat olur, onu da alasınız. Biz almışıq, avtomobilin içindədir. İndi bunu quraşdırmaq üçün sizə göstərəcəm nə etmək lazımdır. Öncədən metkanı qururuq. Deməli, gördüyünüz kimi skiftdə xat var, yarıq var. Həmin yarığı krişkanın qabaq ön krişkanın üstündə gördüyünüz kimi xətləri var. O xətlərlə düşdürürük. Yəni tən ortadakı 3 dənə xət var. Biri gödək, biri biraz uzun, biri lap uzun. Biz tən ortadakından düşdürürük onu və metkaşa tərəfdən kalimvalın metkasını qururuq. Prokatkanın yenisini almışam. Tramvayın bu hissəsinə keçir. Bunu keçirdirik və tramvayı bu formada tuturuq, bu formada. Aşağıdan çək. Gördüyünüz kimi tramvayın bu hissəsi var, hansı ki tok paylayan hissəsidir. Bu tok paylayan hissəsini təxminən birinci Porsche-nə tərəf qoyuruq, birinci Svesaya tərəf qoyuruq təxminən. Burada tam dəqiq əmin olmaq üçün bu tərəfdən görsəz. Bir dəqiqə. Gördüyünüz kimi burada belə bir çıxıntı var. Təxminən onunla bərabər durmalıdır. Yəni ki, bu krişkada, krişkanı bura taxarkən burada 4-cü Porsche-ndə durmalıdır. Bu formada duranda gördüyünüz kimi bura 4-cü Porsche-ndir. Yəni 4-cü Porsche-ndən bərabər durmalıdır. Metka bu formada qurulur. Gördüyünüz kimi deməli tramvayı yerinə 34-duq. Tramvayın dediyim kimi bu hissə qutaracağı, bu Biggenock-un qutaracağı bu tərəfə baxmalıdır. Birinci Svesaya baxmalıdır və burada 4-lə bərabər olmalıdır. Diqqətlə fikir verin. Yəni bu hissədə, barmağım tutduğum hissədə düz 4-ün üstündə durur. Bağlayandan sonra krişkasını 34-duq yerinə. Deməli tramvayın altında belə bir xamut var. Xamutu yerləşdiririk və qayqasını bağlayıb tam sıxmırıq. Axırda avtomobili işə salandan sonra gördüyünüz kimi bu formada adda sıxırıq. İşə salandan sonra avtomobili deməli tramvayı ustanovka edəndən sonra ikinci növbədə yüksək gərginli naqilləri, provadaları taxırıq. Deməli avtomobilin ön tərəfindən sayaraq sol tərəfdən, soldan sağa, soldan birinci silindirdir. Krişkanın üstündə baxırıq, birinci silindir, birinciyə taxırıq. Bəzi yaxından çək. Soldan sonra sağa ikinci silindirdir. Bu bizdə ikinci silindir, baxırıq krişkada ikinci silindir, haradadır, ikinciyə taxırıq. Üçüncüyə taxırıq. Və dördüncünü taxırıq dördüncü silindirə. Ən ortada isə deməli babindən gələn vısaqı voltunu. Bunların diqqət fikir verin. Diqqətlə deməli biri baləcə, biri yekədir. Yekə tayı babinə tərəf getməlidir. Baləcəni taxırıq təmləri və bunu hələ ki qoruq kənara. Bizə lazım indi bu babini dəyişək. Burada diqqətinizə çatdırım ki babinlərdə fərq var. Elektron babində və kontaktla olan tramvayda və kontaktlı tramvayların babinləri tamamilə başqadır. Səhv salmayasınız. Mütləq tramvayı alarkən babin bez kontakt olmalıdır, kontaktsız olmalıdır. Yoxsa düzgün işləməyəcəkdir.
Əziz izləyicilər, gördüyünüz kimi artıq biz bobini də yeni ustanovka elədik. Kommutatoru da, provodanı da artıq taxmışıq. İndi sizə başa salayım sizə. Deməli, kommutatorun provodasının yaxınlığında qara belə bir şnur var provoda. Bu massadı ümumiyyətlə korpusa bağlayın. Bir ucunu kommutatora taxırıq şnurun, bir ucunu taxırıq tramlyora və həmən o şnurun üstündə iki dənə belə şnur var. Bunun biri plus 12 voltdur, müsbət 12 voltdur. Hansı ki, zamoq açarkən bura tok gəlməlidir, getməlidir kommutatora. Biri isə vazbujdeniyadır, babini oyadır. Yəni ki, tramlyor kommutatora siqnal verəndə kommutator buradan babinə impuls göndərir və babin başlayır tok verməyə. Yəni ki, bu kontaktı əvəz edən şnurdur. Burada isə, avtomobildə isə gördüyünüz kimi bu formada göy qırmızı xətti şnuru var. Bu akkumulyatordan gələn şnurdur. Əgər siz yeni yetmə tutasınızsa da bunu mütləq zamoqa açın və kontrol lampayla yoxlayın. Burada plus hansıdır? Müsbət hansıdır? Müsbəti qoşuruq. Burada babinin üstündə B yazılıbdır. Yəni batareyka deməkdir. Burada bir dənə də deməli karişni var. Bu palıdı rəngdir. Palıdı rəng isə bu K yazılan yerə bağlanır. Bu 011 avtomobillərində olmur. Hansı ki avtomobildə taxometri var, bu şnur olur. Hansında ki taxometri yoxdur, bu şnur olmur. Bunu nəzərinizdə saxlayın ki, ola bilsin siz bunu bu tramlyoru qoya bilərsiniz 011 avtomobilində. O hansı ki taxometri olmayan avtomobilləri, onda bu K şnuru olmayacaqdır. Karişni, yəni ki burada kontakt palıdı rəngdə olan şnur olmayacaq. Və burada da nəzərinizə çatdırım ki, aldığınız bu şnur zavasko şnur deyil, hər rəngdə ola bilər. Bunu yoxlamaq üçün kommutatorun raspinovkasını, yəni ki, hansı ayağına tok girməyini internetdə sxemasını tapın. Hansı ayağına tok girirsə də, deməli, o oradan gedən şnur belə, bura gələn şnur o rəngdə olmalıdır və bura tok gəlməlidir. Bu, həmən tok gələn şnuru bağlayırıq. Babində hansı ki bu B bağladığımız yerə həmən şnuru ora bağlayırıq. Bağlayırıq və xodluyuruq. İndi hər şeyi bağlayım, işə salım, sizə göstərəcəm. Əziz izləyicilər, gördüyünüz kimi artıq hamısını yığdıq. Tramlyoru tam sıxmamışıq. İndi isə deməli indi isə işə salaq, görək necə işləyir tramlyoru rahat pozunu eləməyə. Əslində qalsa tramlyor traboskopla qurulmalıdır zajganiyə. Amma traboskop bizdə olmadığı üçün, nəyə görə yoxdur onu deyəcəm. Traboskop olmadığı üçün biz indi əllə göstərəcəm onu necə qurmaq lazımdır. Traboskop olmamağın səbəbi isə odur ki, mən sovet avtomobilləri çoxdan da baxmıram və bir abunəsimizin xahişi ilə mən bu videonu çəkirəm və bu avtomobil də tanış, yaxında mağazada işləyir, tanış adamdır. Xahiş elədi ki, belə bir iş görək. Elə mənə də lazım idi ki, mənə də lazım idi ki, belə bir video çəkim, hamısı yerinə düşdü. Gəlin isə işə salaq, baxaq. Əzizlər, artıq gördüm şimdi vazgenəni gördüm. Tamam, işə saldı, bir də yoxlayaraq. Evet, vazgenə düzgün qırılıbsa da, deməli, bir anda vurduğundan zamok, deməli, ona pol abarot deyirlər, yarım abarotda xodlanan işə düşməlidir. Bu avtomobildə başqa problem də var, karburator işləmir, onu indi artıq biz karburator işinə baxmadığımıza görə karburator ustasına aparmalıdır, avtomobilin sahibi düzəltdirməlidir. Diqqətinizə görə çox sağ olun, kanalımıza abunə olun, bu videoların davamı gəlmək üçün videomuzu bəyənin mütləq, bu bizim üçün vacibdir. Əgər hansısa da avtomobil haqqında sualınız varsa da, buyurun rəylərdə bildirə bilərsiniz. Videoya qədər, hələlik.